Erməni revanşistlər deyirlər ki, Erdoğan 2023-cü ildə Türkiyədəki prezident seçkisində qalib gəlməsə, Ermənistan Azərbaycana hücum edəcək. Bu revanşistlərə xatırlatmaq istərdim ki, Azərbaycanın işğal olunmuş ərazilərini Türk ordusu yox, Azərbaycan ordusu azad edib. Axaras xəbər verir ki, bu fikirləri Rusiyalı siyasi analitik Igor Dimitriyev bölüşüb. Radikallar sərhədlərin delimitasiyasına qarşı çıxırlar, çünki bu onların Biatsum ideyasına ziyan vurur. Amma onların özləri 30 ildir ki, Qarabağı nə müstəqil edə bilib, nə də ki Ermənistanın tərkibinə salıb. İndi erməni revanşistləri Erdoğanın Türkiyədə 2023-cü ildə keçiriləcək prezident seçkisində məğlub olmasını arzuluyurlar və deyirlər ki, güya bundan sonra onlar Azərbaycana hücum edəcəklər. Birincisi, Türkiyənin hazırki prezidentinin məğlub olacağı heç də inandırıcı deyil. İkincisi, ölkədə hakimiyyətə başqa lider gəlsə belə, Türkiyə bundan sonra Türkiyə olmayacaqmı? Üçüncüsü, məhz Azərbaycan ordusu. Ermənistan silahlı qüvvələrini darmadağın edib. Türkiyə ordusu yox. Azərbaycanın İşğal olunmuş ərazilərini Türk ordusu deyil, Azərbaycan ordusu azad edib. Təxribat olsa, Azərbaycan ordusu bu revanşistləri yenidən məhv edəcək deyə Rusiyalı ekspert bildirib.